Salam əzizlərim, hər vaxtınız xeyir olsun. Daimi izləyicilərim, hər birinizi xoş gördük. Bugün də kanalımızda kimlərə salamımı göndərəcəm. Ən son qeyd etdiyim adlardır bunlar. Hamının adını qeyd eləməmişəm bu səfər. Gələn dəfə söz verirəm, daha arxayın formada, rahat formada video çəkib sizlərə hamınıza salamlarımı göndərəcəm burada. Məryəm qızımıza salamlarımı göndərirəm. Ay kimi parlaq, gözəl qızım Ayşə Laçınovaya salamlarımı göndərirəm. Ayşəyə niyə görə ay kimi parlaq deyirəm? Çünki Ayşə mənə elə bir SMS yazmışdı, elə bir şərh yazmışdı ki, ay bir dəfə tutulur, amma biz sizə həmişəlik tutulmuşuq. Çox gözəl sözdü özü idi. Həqiqətən, yəni içdən gəlirsə, bu sözü ki Ayşə mənə tapıb deyə bilirsə, təşəkkürümü bildirirəm Ayşəyə. Demək ki, mən sevgimi sizlərə göndərə bilmişəm, ötürə bilmişəm. Siz də onun qarşılığını verirsiniz əzizlərim. Hər birinizi çox istəyirəm. Bağrıma basıram, salamlarımı göndərirəm. Gülzar Mustafayeva qızımıza salamlarımı göndərirəm. Gülzar və Mələk İslamova qızımıza da buradan salamımı göndərirəm. İslamova Mələk qızıma salamlarımı göndərirəm. Gəlin ilk öncə dərsimizi izah edək və tapşırıqlarımız burada bizi gözləyir. Tapşırıqlarımıza keçək. Deməli, bugün ümumiləşdirici tapşırıqları da şifahi formada demək istəyirəm. Daha sonra təzə dərsimizdə təzə yeni bir bölməyə keçəcək əslində. Aşağıda verilən bəndlərdən hansı iqlim əmələ gətirən amillərə aid deyil? İqlim əmələ gətirən amillər canlılardır, amma digər amillər hamısı iqlim əmələ gətirən əsas amillərdir. Hava kütlələri onların xüsusiyyətləri arasında uyğunluğu müəyyən eləyin. Ekvatorial hava kütlələri uşaqlar rütubətli və isti olur. Tropik hava kütlələri isti və quru olur. Mülayim hava kütlələri mülayim və rütubətli. Arktik, Antarktik hava kütlələri isə soyuq, quru və şaxta olur. Sadalanan iqlim xüsusiyyətlərə uyğun gələn iqlim deməli il boyu temperaturlar arasında fərq azdır, bol yağıntılıdır, yüksək rütubətlik var, canlı aləm zəngindir. Bunu deyirsə təbii ki bu tropik qurşaqdan söhbət gedir, yəni ekvatorial iqlimdən söhbət gedir. Sonra şimal yarımkürəsində geniş sahə, şimal yarımkürəsində geniş sahə tutur deyirsə bu mülayimdən söhbət gedir deməli. Və fəsillər arasında temperatur fərqləri böyükdür. Yəni 4 fəslin 4-ü də müşahidə edilir, fəsillər aydın müşahidə olunur. Ona görə də bu olacaq mülayim. Cavab nə oldu? B. B oldu bəli. Şuşanın iqlim qrafikinə əsasən suallara cavab verin. Bu biraz uzun sual olacaq. Şuşa şəhərinin ilk temperatur gedişini şərh edin. İlk temperatur gedişinə görə qış şaxtalıdır biraz, yəni yayda temperatur yuxarıya qalxır, məsələn 15 dərəcə 18-ə qədər qalxır. Hansı fəsillər şəhərdə rütubətlik çox olur? Baxırsınız ki, burada yaz aylarında, yay aylarında daha çox rütubətli olur, nəinki qışda. Çünki bura qışı quraq keçəndir. Şuşanın relyefi ilə iqlim qrafiki arasında hansı əlaqə var? Relyef daha çox dağlıqdır və iqliminə də təsir edən xüsusiyyət odur ki, yəni 18 dərəcədən yuxarı keçməməyinin səbəbi, qışda şaxtalı olmanın səbəbi ərazinin dağlıq relyefdir yerləşməsidir və Şuşa rayonunun ərazisi hansı iqlim tiplərində yerləşir? Şuşa qışı quraq keçən mülayim isti iqlim və dağ tundra iqlim tiplərində yerləşir və keçirik mağaradan göydələnə, yeni bir bölmə, yeni bir dərs. Yenə Çin. Niyə görək Çindən başlayırıq? Əhali ilə bağlı dediksə, niyə Çindən danışırıq? Çünki Çin indiyə qədər ən çox əhalisi olan ölkə sayılırdı. Artıq bu yəni maksimum səviyyəni təzələyən bir ölkə var ki, bu da Hindistandır. Gəlin oxuyaq. BMT-nin əhali fondunun 2023-cü il hesabatından görün nə yazır. Bəşəriyyətin qarşısında duran bir çox problemlərin səbəbi dünya əhalisinin artımıdır. Bəzi mənbələrdə təbii sərvətlərin tükənməsini, müharibələrin baş verməsini, əhali sayının çox olmasını izah edir. Bəli, həqiqətən də belədir. Bu tamamilə yəni doğru bir şeydir. Çünki insanların sayı artdıqca həm müharibələr baş verir, bir-birlərini yeyirlər də, insanlar problemlər yaranır. Qida, məsələn, adicə təbii sərvətlərin tükənməsi deyə bilərik, çatdırılmır axı. Yəni bunlar əhalinin sayı artdıqca adam başına düşən ümumdaxili məhsul da azalır və eyni zamanda iqlim dəyişmələri, iqtisadi çətinliklər, hərbi münaqişələr və COVID-19 kimi pandemiyalar bəşəriyyətin gələcəyi üçün narahatlıq doğurur. Hər birimiz bu hadisədən keçmişik, bir çox şeyləri bilirik artıq bu barədə. Bir çox Amerikalı və Avropalı alimlər hesab edirlər ki, yaxın 10 illiklərdə dünya əhalisi azalmaya başlayacaq. Niyə görə? Çünki bax bu gördüyünüz kimi, yəni pandemiyalar artır, xüsusiyyətlər, yəni çətinliklərin hamısına görə gəlirik ki, iqtisadi çətinliklər yaranır. Hər ölkədə görürsünüz ki, bir yeni müharibələr, hansısa ölkələr arasında problemlər yaranır.
1960-70-ci illərdə Çində əhalinin sürətli artımı bir sıra problemlərin meydana gəlməsinə səbəb oldu və nəticədə BMT-nin dəstəyi ilə Çin belə bir qanunlar qəbul etdi. Hər ailədə yalnız bir uşaq ola bilər. Yaşı 24-dən az və təhsili yekunlaşmayan insanlar ailə qura bilməz. Bunları nəyə görə elədi? Çin təbii ki, əhalinin sayını tənzimləmək üçün. Çünki günü-gündən artırdı və bu da saydığımız problemlərə gətirib çıxarırdı. Tək uşaqlı ailələrə dövlət tərəfindən diqqət ayrılır. Əksinə, çox uşaqlı ailələrdə dövlət dəstəyindən məhrum edilir. Yəni, çox uşaqlı ailəyə dövlət dəstəyi olmur. Əksinə, az uşaqlı ailələrdə, tək uşaqlı ailələrdə daha çox dəstək görünür. Ona görə də əhali məcbur şəkildə bu qanunları qəbul etdi. 2000-ci ildən etibarən artıq bu tədbirlər öz nəticəsini göstərməyə başladı. Hətta tək uşaqlı, 2 uşaqlı ailələrdə pul, 3 uşaqlıda hətta həbs cəzası belə verilirdi. Həbs cəzası düşünün. Burada isə 2022-ci ildə 2022-ci ilə qədər Çin dünyanın ən çox əhalisi olan ölkəsi idi. 23-cü ilin yanvarında Çin dövləti son 60 ildə ölkədə ilk dəfə əhalinin azalmasını elan etdi. Belə ki, ötən il əhalinin sayı 850 min nəfər azalaraq 1 milyard 412 milyon oldu. Əhali sayına görə indiyə qədər dünyada ikinci olan Hindistan isə Çini keçərək 1 milyard 423 milyon olmuşdu. Çində əhali qeyri-bərabər yerləşmişdi. Çünki Çinin şərqi və qərbi ayrı-ayrı relyef formasındadır. Yəni şərq hissəsi həm okean sahilinə yaxındır, dəniz sahili mövqeyidir, həm də düzənlik relyefdir, amma əksinə qərb hissəsi daha çox səhra və dağlardan ibarətdir. Ona görə də deməli burada ölkənin şərq hissəsi ən qədim məskunlaşma regionlarından olmuşdu. Çünki təbii şərait əlverişlidir qısacası. Ona görə də həm kəndlər, həm ölkənin ən böyük şəhərləri ölkənin şərqində yerləşir. Bu da Şanxay şəhəridir. Ən böyük şəhərlərindən və Çin əhalisinin çox hissəsi burada yaşayır. Çin həm əhalinin ümumi sayına, həm də şəhər və kənd əhalisinin sayına görə dünyada seçilir. Ölkə əhalisinin 64% şəhərlərdə, qalanı isə kəndlərdə yaşayır. Yəni şəhərlərdə yaşayanlar daha çoxdur. Çinin bu da urbanizasiya səviyyəsinin yüksək olmasını göstərir uşaqlar. Urbanizasiya yəni şəhər əhalisinin sayının artması, çoxluğu deməkdir. Ən böyük şəhəri Şanxaydır. Dünyanın ən hündür göydələnlərindən biri olan Şanxay qülləsi burada yerləşir. Şanxayda təqribən 30 milyon nəfərə yaxın əhali yaşayır. Düşünün. Və bu da 2024-cü ilin yəni hesabatıdır. Ölkədə kəndlərin sayı daha çoxdur. Demək olar ki, bütün kəndlər çəltik tarlaları ilə əhatə olmuşdur. Çəltik də ümumiyyətcə Şərqi Asiya ölkələrinin, Cənub və Cənub-Şərqi Asiya ölkələrində çəltikçilik yaxşı yayılmışdır, geniş yayılmışdır. Məsəl üçün Yaponiyadan tutmuş, Çin, Hindistana qədər, yəni burada əhali Malayziya, İndoneziya, Tayland, bax bu ölkələrdə çəltik düyüdür. Çəltik onlarda çörək kimidir. Yəni mütləq hər demək olar ki, süfrədə mütləq çəltiyə rast gəlinir. Gündə 3 dəfə. Gəlin, indi tapşırıqlarımıza baxacaq. Bu da çəltikçilik, uşaqlar pilləvari əkindir. Bu terraslaşma sayılır bunlar. Pilləvari əkin deyirlər. Daha əlverişli əkin sahəsi, əkin daha doğrusu üsuludur terraslaşdırma. Deməli, A şəklinə və mətn əsasən suallara cavab verin. Deməli, A şəkli haqqında fikirlərinizi söyləyin. Əhali və yer kürəsi tərazinin müxtəlif gözlərinə göstərilir göründüyü kimi və əhali deməli yer kürəsindən ağır olduğunu görə bilirik. Əhali sürətlə artır, yəni əhali sürətlə artmaqda davam edir. Bu da su, qida, ərzaq çatışmazlığı yəni yaradır. Təbiətin çirklənməsi baş verir. Əhalinin, yəni onu öz sözlərinizlə də yaza bilərsiniz, gördüklərinizi qeyd edəcəksiniz, çətin bir şey deyil. Əhalinin sürətli artımı nə üçün BMT-ni narahat edir? Hesabatda həm əhalinin artımı, həm də azalması ilə bağlı problemlərdən bəhs edilir. Belə ki, əhalinin artımı təbii sərvətlərin tükənməsinə, müharibələrin artmasına, məsəl üçün qida, ərzaq probleminin yaranmasına, su probleminin yaranmasına, azalması da planetimizdə əhali çatışmazlığına səbəb ola bilər. Yəni ortalama saxlamaq lazımdır bunu. Nə üçün Çin dövləti əhalinin sürətlə artması ilə bağlı yeni qanunlar qəbul etməli oldu? Çünki əhalinin artımı BMT-nin kimi Çin dövlətini də narahat edirdi. İnsanların çoxluğu onların iş, mənzil, qida, məhsullarla təminatına problemlərin yaranmasına səbəb olurdu. Yəni siz burasını yazmısanız da olar, belə özünüzdən də deyə bilərsiniz ki, insanların çoxluğu hansısa problemlər yaradırdı. Bu problemi həll etmək üçün müəyyən qaydalara ehtiyac oldu. Ona görə də Çin belə bir qayda qəbul elədi. Hansı qayda oldu? Ailəyə bir uşaq, tək uşaqlı ailələrə daha çox təminat, daha çox dəstək, amma çox uşaqlı ailələrdə bu dəstək olmurdu və bu kimi bir sıra demoqrafik siyasətlər həyata keçirdi. Çində tətbiq edilən qanunların hər biri
deməli əhalinin artmasına necə təsir edə bilərdi? Hər ailədə bir uşağın olmasına icazə verilməsi çox uşaqlı ailələrin sayının azalmasına, bununla da əhalinin artımının azalmasına səbəb oldu və çox uşaqlı ailələrdə dövlət siyasət, dövlət dəstəyindən məhrum edilir. Kitabdakı həmin sözləri də deyə bilərsiniz. Nəticədə övladlarını pulsuz dövlət məktəblərində oxutmaq hüququnu itirirdilər. Bu isə çox uşaqlı ailələrin azalmasına nəticələnə bilir. B qrafikinə əsasən müəyyən edin. 2010-cu illərdə Çin əhalisinin artımı necə dəyişdi? 2000-ci ildə əhali artımı 76% olubdu. Sonra davamlı azalaraq 0,48%-ə düşmüşdü. 2018-ci ildən sonra əhalinin artımında hansı dəyişikliklər baş verdi? 11-16-cı illər ərzində əhalinin artımı artıb azaldıqdan sonra 2018-ci ildən başlayaraq bu göstərici yenidən azaldı və 2021-ci ildə 0,3%-ə düşdü. Əhalinin sayı nə zaman azalmağa başladı? 2022-ci ildə əhalinin sayı azaldı. Qrafikdə aşkar etdiyimiz dəyişikliklərin baş verməsinin səbəbi nə idi? Bu səbəb deməli Çin dövlətinin əhali ilə bağlı qəbul etdiyi qanunların tətbiqidir. Bayaq dediyimiz kimi. C diaqramına əsasən Çində və Hindistanda əhalinin artımını müqayisə edin. Qrafikdə verilən illərə görə 2020-ci ildə Çində əhali Hindistana nisbətən yüksəkdir. 2020-ci ildən sonra isə mətndəki kimi 2022-ci ildən etibarən Hindistan əhalisi artmağa başladı və Çini keçmiş. Çində isə əhali artmaq əvəzinə azalmışdı. 2025-ci ildə əhalinin Çində 1 milyard 438, Hindistanda isə 1 milyard 451 milyon olduğu proqnozlaşdırılır. Hindistanda əhali artımının Çindən daha sürətli olmasını necə izah etmək olar? Əhalinin artımını tənzimləmək üçün Çin dövləti bir sıra qanunlar qəbul etdi və bu qanunlar öz təsirini göstərdi. Nəticədə əhali azalmağa başladı. Hindistanda bu kimi qanunlar qəbul etsə, Hindistanda bu kimi qanunlar qəbul etsə, əhali azalardı. Dünyanın fiziki xəritəsindən istifadə edərək Çində əhalinin yerləşməsi ilə onun relyefi arasında əlaqəni müəyyən edin. Bayaq da izah elədim, dərsin də mətni izah eləyəndə də dedim ki, əhalinin çox hissəsi şərqdədir, az bir hissəsi qərbdə yerləşir, yaşayır. Bunun səbəbi qərb hissəsi sahəcə böyük, əhali sayı azdır. Bu ölkənin qərbində təbii şəraitin həyat üçün əlverişsiz olması ilə bağlı. Yəni relyefini deyə bilərsiniz, səhralardan ibarət olduğunu, dağlıq ərazilərdən ibarət olduğunu görə bilərik, yaza bilərsiniz. Öz sözlərinizdə çalışın, buradan köçürməyin. Bunu hər dəfəsində deyirəm sizlərə, sizin yaxşılığınız üçün deyirəm uşaqlar. Elə olsun ki, bu proqramı davam elətdirə bilək. Yəni mən sizlərə bu çəkilişlər edirəm, amma buradan köçürməyin, yenə deyirəm. Çalışın, öz sözlərinizlə yazın, özünüz anladığınız kimi yazın. Qeyri-adi belə çətin bir şey də yoxdur. Mən də kitabdan başa saldığım şeyləri yazmışam. Çin dövləti ölkənin qərbində hər ailədə 2 uşağın olmasına icazə verirdi. Sizcə bunun səbəbi nə idi? Təbii ki, burada insanların yaşamasına şərait yaradırdı. Yəni 2 uşaqlı ailələrə daha çox dəstək olunurdu ki, qərbdə də əhali yaşasın. Əhalinin hamısı şərqə yaxınlaşır, şərqdə yaşayır. Şərq bölgəsində cəmlənirdi. Ancaq qərb hissəyə getməsi üçün belə bir şərait yaradırdı. 2 uşaqlı ailəyə daha çox dəstək olunurdu qərbdə. Bununla da əhalinin ölkə üzrə nisbətən bərabər paylanmasını təmin etmək idi. Yer şəklindəki şəhərin yerini D şəklinə, D xəritəsinə müəyyən edin. Yer şəklindəki şəhərin yerini D xəritəsinə. Şanxay D xəritəsinə görə ölkənin şərqində, yəni əhalinin daha sıx olduğu regionda yerləşir. Və nəhayət sonuncu sual, ev şəklinə əsasən Çində kənd yaşayış məntəqəsi haqqında fikirlərinizi söyləyin. Ev şəklində kənddə yerləşən kiçik evlər, onların ətrafında axırıncı cümlələrimizdə ətrafında çəltik tarlası təsvir edilmişdi. Bayaqlarda mətndə də axırıncı cümlələrimiz idi. Bundan da belə nəticə çıxarmaq olar ki, Çin kəndlərində kiçik evlər üstünlük təşkil edir və əhali daha çox çəltik becərilməsinə məşğul olur. Çəltik də bir növ düyü, yəni düyü deməkdir. Onların da mətbəğində düyü xüsusi yer tutur. Belə uşaqlar, maraqlı bir dərs idi və zövqlə, sevərək sizlərə bu dərsi izah etmiş oldum. Gələn dərsimizdə inşallah görüşərik. Sağ olun.